Prezident İlham Əliyev Macaristanın Başnaziri Viktor Orbana təbrik məktubu göndərib. Məktubda deyilir: Hörmətli Cənab Başnazir, ölkənizin milli bayramı münasibətilə sizə və bütün xalqınıza öz adımdan və Azərbaycan xalqı adından ən səmimi təbriklərimi və xoş arzularımı çatdırıram. Qarşılıqlı inam və etimada əsaslanan və gündən günə yeni məzmunla zənginləşən Azərbaycan-Macaristan münasibətlərinin hazırki səviyyəsi məmnunluq doğurur. Biz böyük potensiala malik dövlətlər arası əlaqələrimizin bütün sahələrində genişlənir. O cümleden strateji tərəfdaşlığımızın daha da dərinləşməsinə xüsusi önəm veririk. Ali səviyyədə qarşılıqlı anlaşma və fəal siyasi diyaloqun mövcudluğu bunun üçün əlverişli zəmin və imkanlar formalaşdırmışdır. Əminəm ki, Azərbaycan-Macaristan dostluq münasibətlərinin və strateji tərəfdaşlığının möhkəmləndirilməsi və inkişafı yolunda birgə səylərimizi dövlətlərimizin maraqları və xalqlarımızın mənafeyi naminə həm iki tərəfli qaydada, həm də çox tərəfli müstəvidə, xüsusilə də Türk Dövlətləri Təşkilatı çərçivəsində bundan sonra da ardıcıl şəkildə davam etdirəcəyik. Tezliklə görüşmə ümidi ilə sizə möhkəm can sağlığı, xoşbəxtlik, məhsul fəaliyyətinizdə uğurlar, dost Macaristan xalqına daim əminəmanlıq və firavanlıq arzulayıram.